Türkiyə Milli Müdafiə Nazirliyi törədilən terror aktından sonra İraqın şimalında həyata keçirilən pəncəkilid anti-terror tədbirlərini gücləndirib. Keçirilən əməliyyatlar zamanı zərərsizləşdirilən terrorçuların sayı 23-ə yüksəlib. Türkiyə Milli Müdafiə Nazirliyi ilə bildirilib ki, İraq və Suriyanın şimalındakı terror hədəfləri quru dan atəş dəstəyi texnikaları ilə yanaşı hava əməliyyatları ilə də vurulub. Qurumun rəsmi sosial şəbəkə hesablarında İraq və Surunın şimalında terrorçulara məxsus 29 hədəfin hərbi hava qüvvələri tərəfindən məhv edildiyinə dair görüntülər paylaşılıb. Qeyd olunub ki, terrorçular tərəfindən istismar edilən mağaralar, bunkerlər, sığınacaqlar və neft obyektlərinə zərbələr endirilib. Nazirlikdən bildirilib ki, Türkiyə silahlı qüvvələri vətəndaşlara qarşı hər hansı terror hücumlarını aradan qaldırmaq və sərhəd təhlükəsizliyini təmin etmək məqsədi ilə Birləşmiş Millətlər Təşkilatı Nizamnaməsinin 51-ci maddəsindən irəli gələn özünü müdafiə hüquqlarına uyğun olaraq PKK, YPC, KDK və digər terror ünsürlərini mənfi etməkdə israrladı.